Stadionda efir vaxtı gənc sənində. Yeni insanları tanımaq, onların xüsusi bacarığını görmək istəyirsinizsə, bura gəlsən. Bura gəlsən. İstedadlı gənclərimiz nəinki Azərbaycan hüdudlarında, eyni zamanda beynəlxalq aləmdə də bayrağımızı dalğalandırmağa davam edirlər. Söhbət Respublika çempionu, Avropa ikincisi Xəyyamla gedir. Onun müəllimi Xəyyamı heç tələbə olaraq götürmək istəməyib. Amma daha sonralar bu qərarından peşman olub. Siyazən və əməkdaşlarımız Məhərrəm və Coşquna salamlarımızı göndəririk. Və təbii ki, müsahibimizə uğurlar arzulayırıq. Mənə bu görüşün çətin olacağı barədə demişdilər, amma qulaq asmadım. Elə bilməyin ki, mən də zəif rəqibəm. Xeyr, sadəcə rəqibim məndən daha güclüdür. Çünki o boks üzrə Respublika çempionu və Avropa ikincisi Xəyyam Məmmədovdur. Xəyyam Məmmədov 1996-cı ildə Siyazan rayonunda dünyaya gəlib. Kiçik yaşlarında arıq, çəlimsiz uşaq olub. Hətta atası onu boksa gətirəndə məşqçilər bir qədər tərəddüd edib. Lakin çox keçməyib ki, Xəyyam bir idmançı kimi özünü doğruldu. 2008-ci ildə məktəblilər arasında keçirilən boks üzrə Respublika birinciliyinin qalibi olub. 2 il sonra Bolqarıstanda təşkil olunan Avropa birinciliyində gümüş medal qazanıb. Boksa 2006-da hələ Siyazan şəhərində başladım və atamın dəstəyi ilə davam elədim boksa. Və ilk dəfə məşqçilər biraz fiziki cəhətdən zəif olduğum üçün narazı idilər. Sonra artıq şükürlər özümü Respublika yarışında yüksək nəticə əldə edərək başladım döyüşməyə. Uğurlarının sayı getdikcə artan gənc boksçu milli komandanın heyətinə dəvət alıb. 2013-2014-cü illərdə gənclər arasında Respublika çempionluğunu qazanıb. Xəyyamın ilk məşqçisi Elman Abdullayev onun istedadlı və bacarıqlı idmançı olduğunu deyir. O, gənc boksçudan daha böyük uğurlar gözləyir. 18 yaşı ilə Xəyyamın təzə tamam olub. Yəni bu il o dekabr ayına qədər gənc gedir. Yanvardan isə artıq gedəcək kişilərin yaş qrupunda vuruşmalar. Kişilər arasında Respublika birinciliyində iştirak edəcək və hazırda da indi o kişilərin yığma komandanın tərkibində, yığma komandada məşq edir Bakı şəhərində. Arzular nə olar? Mənim məşqçi kimi ki, o inşallah kişilər arasında Respublika çempion olsun və ölkəmizi də Avropa və Olimpiyonlarında təmsil edəsin. Qəhrəmanımız Ukrayna, Rusiya, Qazaxıstan, Türkiyə və İranda keçirilən beynəlxalq turnirlərdə uğurlu çıxışları ilə yadda qalıb. Ən böyük arzusu gələn il Azərbaycanda keçiriləcək Avropa Olimpiya oyunlarında bayrağımızı yüksəklərə qaldırmaqdır. Hər bir idmançı, yəni əlbəttə Olimpiya oyunlarında iştirak eləmək və orada qalib olub dövlətinin himnini səsləndirmək, bayrağını qaldırmaq yəni, niyyətində, arzusunda yaşayır. İnşallah mən də 2015-də Azərbaycanda olan Avropa oyunlarında iştirak edib və Azərbaycan dövlətinin bayrağını yüksəlib və himnini oxudurmaq istəyirəm. Milli komandanın heyətində məşqlərini davam etdirən gənc boksçu səylə növbəti yarışlara hazırlaşır. Qarşıda onu Ukraynada keçiriləcək beynəlxalq turnir gözləyir. Biz də gənc sən komandası olaraq ona uğurlar arzu edir, qələbələrin davamını gözləyirik. Coşqun Bedilayev, Məhərrəm Bağırov, Siyazəndən gənc sən üçün. Origami çox sevdiyim bir sənətdir. Kağızlar istedadlı və yaradıcı insan üçün lazım olan yeganə vasitədir. Almaz elə uşaq yaşlarından bu işlə məşğuldur. Burada yalnız kağız kifayət etmir, fantaziya və rəssamlıq da lazımdır. Müsahibimiz haqqında daha ətraflı əməkdaşlarımızın süjetində görə biləcəksiniz. Müzik
Oru qatlamaq, qami kağız mənasını verən iki sözün birləşməsi ilə yaranan origami kağız qatlama sənətidir. Çində bu sənət 1-ci və ya 2-ci əsr zamanından günümüzə qədər gəlməkdədir. Sujetimin qəhrəmanı da bu sənət sahəsində peşəkardır. O kağızları qatlamaqla yanaşı onları yapışqan vasitəsilə birləşdirir. Ortaya isə gözəl sənət əsərləri çıxır. Turanə də bu sənət sahəsində yenilik etməyə çalışır. İlk olaraq 7-ci sinifdə rəssamlıq məktəbinə daxil oldum. Orada 5 il oxudum, bitirdikdən, diplom aldıqdan sonra həvəsim var idi deyəm. Bir də əlavə olaraq da 2 il getdim. Niyə belə normal çəkmək yoxdur, kağızdan qatdım? Əslində, rəssamlıq məktəbində çəkmək öyrənmişdim. Orada çox həvəsim var idi, sərgilərdə zədə ilə iştirak edirdim. Sonra elə bir 9-cu sinifdən Gənc Humanitar Kollecinə daxil oldum. Orada elə bir 2-ci kursdan belə işlər öyrədirdilər, Cizayn Fakültəsi olduğuna görə. Yəni, oradan başladı. Rəhli kağızlar, yapışqan və ərsəyə gələn gözəl əl işləri. Bəzən bu əl işlərinin hazırlanmasında aylarla vaxt sərf olunur. Bəzən də bir gün ərzində Turanə bir ideyanı düşünür və hazırlayır. Onun sənət əsərlərindən böyük rəğbətlə qarşılananı cücədir. Onu görənlər kağızdan hazırlandığına belə inanmırlar. Yaş üçün hazırlanmışdı əvvəlcələn, sonra elə bir bunun yekə forması da var idi, yarım metr olaraq onu sifarişlə düzəltdik, satdıq elə bir, amma bu hədiyyədi elə qalıbdı məndə. Hədiyyə. O ayaqlarını toxudur? Bəli, toxunmadı, bunu qrupda qız düzəldibdi, yəni komandamızdan, yəni hörməyə bacarır. Yəni, necə hazırladınız? Ola bilərdi ki, elə şəkil formasında hazırladınız da, belə tam olunca. Bunun içi də kağızda, hamısı maketdir, içində kimi kağızda, hamısı. Əlinizi vursa sıxıçıldır, yəni bilinir ki, kağızdır. Yəni, ideyadan asılıdır. Qəhrəmanım öz peşəsini çox sevir və gələcəkdə Azərbaycanda geniş yayılmasını istəyir. Bir komanda halında çalışan Turanə, bu yaxınlarda Gənc Dizaynerlər adlı layihədə kimsəsiz uşaqlara bu sənəti öyrədib. Uşaq evində elə bir könüllü olaraq dadlı dizaynerlər layihəsində könüllü olaraq müəllimə işlədim. Elə bir bir ay ərzində işlədim. Uşaqlara da bacardığımızı öyrətdik. Yəni məncə də uğurlu alındı. Özünüz də orada gördünüz. İndi buna hobi olaraq baxsınız, yoxsa gələcəkdə də istəyirsiniz ki? Yox, əslində bu sənət Azərbaycanda çox tanınmır, yəni yoxdur bu sənəti. Ona görə bunu tanıtmaq və bunun sayəsində özümü ucalmaq istəyirəm. Gələcəkdə bu peşəni davam etdirməyi qarşısına məqsəd qoyub. Gənclərə isə arzulara gedən yoldan dönməməyi, boş vaxtlarını səmərəli keçirtməyini arzuluyor. Emin Məmmədzadə, Almaz İbrahimova, Gənc Sən Üçün. Növbəti sürətimizin qəhrəmanının məharəti yox, məharətləri haqqında danışacağıq. Əgər mən onları saymağa başlasam, ümumiyyətlə bizim vaxtımız kifayət etməz. Sürətə baxaq. Amma ilk öncə Pərvin, Şaban, Nigara təşəkkürümüzü bildiririk. Gültəkin Məmmədova 1988-ci ildə fevralın 25-də Bakıda, Qarabağlı ailəsində anadan olub. Orta məktəbi paytaxta bitirən gənc xanım, eyni zamanda 5 saylı Uşaq İncəsənət Məktəbində də təhsil alıb. Hazırda elə həmin məktəbdə müəllim işləyir. Gültəkinin maraq dairəsi çox böyükdür. O demək olar ki, bir gənc olaraq özünü hər tərəfli inkişaf etdirmək istəyir.
Hobilərim ümumiyyətlə çoxdur, amma əsas iki hobim deyim də bu günlərim. Biri dərzilikdir, sevirəm paltar tikməyi, yaratmağı, modelləri, ideyalar verməyi sevirəm. Həmçinin paltarlarının da ideyasını özüm verirəm həmişə. Mətbəxi sevirəm, yəni ideyalı yeməklər, nə bilim, daha fərqli bir şeyləri sevirəm də, yəni yeməklərdə eyni olmasın, eyni olmasın, bu. Heç mətbəxtə belə deyək, hazırlayanda nə isə zümzümə filan olur. İndi mətbəxtə deyilik ki, heç nə hazırlamırıq, amma gəzə-gəzə düzümüzüm etmək olar. Gözlər göyçəkdir, boyudu bəstə, dili badam içi, dodağı püstə, hər nə desəm cümləsi gözümüzdə. Aşıqım, kimə yalvarım, mən ləynim, yara yalvarım. Aşıqım, kimə yalvarım, mən ləynim, yara yalvarım. Dağları Gənc yaşlarından bir neçə müsabiqədə iştirak edib. Ən son qatıldığı yarışma isə xalq ulduzu olub. Bu müsabiqədə rəngarəng ifaları ilə tamaşaçıların yaddaşında qalıb. Ümumiyyətlə, mən 13 yaşından yəni, musiqi məktəbinə getmişəm, belə başlamışam mən. Rəqsə getmişəm daha doğrusu, çox gözəl rəqs bacaram mən. Orada uşaqların musiqi duyumunu yoxluyurlar. Dedilər ki, bir mahnı oxu görə sənin ritmin varmı, necə oynayacaqsan, musiqi duyumun varmı? Bir mahnı oxudular mənə. Ürəklər açılır, baxsan hər yana, bahar xoş gəlibdir Azərbaycana. Sevirəm vətənin qucağındakı, ey gözəl, ey əziz, mehriban Bakı, mehriban Bakı. Bab, elə bir şey oxumuşdum, səhv eləmirəmsə. Musiqi sahəsində savadını artıran Gültəkin Mədəniyyət və İncəsənət Universitetində Canəli Əkbarovdan və Sabir Bayramovdan sənətin sirlərini öyrənib. O, öyrəndiklərini indi tələbələrinə öyrədir. Artıq 3 ildir müəllimlik fəaliyyətimdə var. Musiqi məktəbində dərs deyirəm. Tələbələrim var, onlarla öyrədirəmsə, onlarla öyrənirəm də. Gültəkin Məmmədova musiqiyə təsadüfən gəlməyib. Çünki gənc ifaçının ailəsində demək olar ki, hər kəs vaxtı ilə musiqi ilə məşğul olub. Bəli, var, bizim elə kökümüzdə dayanır musiqi. Deyək ki, Qarabağlarda daha çox olur da. Deyirsən, hara alsan, deyirəm ki, Ağdamlı. Hə, Ağdamlısan, bəli, oxumalısan. Var, atamın gözəl səsi var, bibimin gözəl. Bibim o vaxt nənə qızlar ansamblının solisti olub, atam icazə verməyib. Bəli, amma yəni bizim kökümüzdə dayanır oxuyanlar və Səxavət Məmmədov rəhmətli bizim ata tərəfdən qohumluğu çatır bizə. Hal-hazırda Firuz Səxavətlə də şənliklərində, konsertlərdə oluruq. Belə. Parmağında 10 mərifət olan Gültəkin özünü aparıcı kimi də sınamaq istəyir. Hətta o, Pərvinlə müsahibə alaraq bu sahədə ilk addımını da atmış oldu. Açmışam bunu. Açıqdı mikrofon. Təzədən deyil. Hə, başlamamışam. Sıfırdan. Abzastan təzə. Pərvin, özünü təqdim elə. Bilirik, adım Pərvin. Adım Pərvin. Nə mənada deyirsən özünü təqdim elə. Yəni, nə işə baxırsan bilirik. Nə tər olduğu işə gəldiniz, neçə yaşım var, özün haqqında nə almaq. Pərin İskəndərov 1994-cü ildə, aprelin 23-cündə Ağdaşa doğulmuşam. Məktəbi orada bitirmişəm. İndi Gəncədə oxuyuram 3-cü kurs tələbəsiyəm. 2 ildə televiziyada aparıcı kimi işləyirəm. İntellektual əyləncəli veriliş aparıcısıyam. Az öncə səndən də müsahibə aldım. İndi yerimizi dəyişdi, sən məndən müsahibə aldın. Çox gözəl, çox gözəl. Uğurlar arzulayıram, deyəsən məndən də aparıcı çıxacaq. Öz aramızda. Cəhd eləyərik. Cəhd eləyərik.
Yevlaqdan Pərvin İskəndərov, Şaban Cəfərov, Nigar Rızayeva, Gəncsən üçün. Amma Gültəkin digər məharətlərini də əyani olaraq göstərsəydi mənə xoş olardı. Mən şəxsən bunu görmək istəyərdim. Gəncənin daimi tamaşaçıları, bizə öz haqqınızda məlumat yazın. Qoy sizin istedadınız gizli qalmasın. Bu barədə bizə yazırsınız aşağıda gördüyünüz ünvanlara və bizim əməkdaşlarımız gəlib sizi çəkirlər, nəticədə bütün regionda siz tanınırsınız. Məsələn, Əhməd bu sujetdən sonra çox məşhur olacaq. Hər kəs hər hansı bir rəsmi çəkməyə çalışır. Məsələn, məni tanıyanlar bilirlər ki, əsəbləşəndə çoxlu kvadratlar çəkirəm. Görəsən, neçə nəfər rəssamlığın sirlərinə bələddir. 16 yaşlı Əhməd bu sahədə çox yaxşıdır. Gənc dostumuza öz işlərində uğurlar arzulayırıq. Əhməd bu sahədə çox bacarıqlı olsa da, onun gələcək hədəfi memar olmaqdır. Qəhrəmanımız gənc rəssamdır. 16 yaşlı Mirəhmət Musayev 5 yaşından çəkməyə başlayıb. Bilirsiniz ilk rəsmi nə olub? Gənc ata-anasının qocalıq portreti. Uşaqlıqda həmişə evdə yəni, rəsmi çəkməyi xoşlayırdım. Məktəbdə də öz yaşıllarımla haradasa fərqlənirdim dərsdə. Yəni, həmişə mən çox çəkə bilməyəndə hələ yanıma gətirirdi. Əhməd çəkə bilərsən, mən çəkirdim. Sonra evdə mən uşaqlıqda çox da özüm yəni, baxıb çəkmirdim. Hal-hazırda baxıb çəkirik, amma uşaq vaxtı öz fantaziyamı daha çox işlədirdim. Evdə yəni, mənim bu yəni, marağımı gördülər. Yəni, həqiqətən həvəsim var idi. Uşaqlıqdan çox gözəl şəkillər çəkirdim. Və məni hələ öz oxuduğum 53 nömrəli məktəbdə müəllim yanına qoydular. Şəfiqə Ağayeva yəni, mənim müəllimim olub. Hal-hazırda da onun yanında məşğul oluram. Qəhrəmanımızın kifayət qədər maraqlı işləri var. Onların çoxusu binaların, körpülərin, tarixi abidələrin rəsmləridir. Bunun səbəbi var. Əhmədi dinləyək. Mənim fikrim yəni memar olmalıdır. Memarlıqda da əsasən ölçülər üzərində işləyirik. Bu da yəni hal-hazırda biz tarixi abidələr, binalar yəni çəkirik. Bir yaxda gördüyünüz kimi orada İçəri şəhər var idi, bir Beybət məscidi var idi. Narın qalası var idi. Bunlar hamısı memarlığa aid şəkillərdir. Rəssamlar adətən incə ruhlu insanlar olur və onların təbiətlə arası çox yaxşı olur. Bayaqdan elə biz bu haqda səninlə danışırıq və mən dəfələrlə vurğuladım ki, sən incə ruhlu insansan. Məncə bunu görmək üçün yaxşı olar ki, biz səninlə bir yerə yollanaq. Gələcəkdə memar olmağı planlaşdıran müsahibimizlə sadə, yağışlı havada maraqlı bir iş üçün yola düşdük. Mənzərə əladır. Beləliklə, Əhmədin bir neçə dəqiqə ərzində çəkdiyi rəsim. Yaşı azsa da hədəfləri böyük olan müsahibimizə uğurlar arzulayırıq. Şəfiqə və Pərvin, Bakıdan Gəncsən üçün. Laləni biz çox uzun müddətdə tanıyırdıq. Amma doğrusunu desəm, onun bu istedadlarından xəbərsiz idik. Sürətimiz vasitəsilə eyni zamanda Lalənin hobbilərlə də tanış olacağıq. Salam gənclər və gənsən izləyənlər. İndi deyəcəksiniz ki, Vüqar niyə yerdə uzanıb? Əslində mən yerdə uzanmamışam. Mən dırmaşmağa çalışıram. Çünki bugünkü qəhrəmanımız alpinizmlə məşğuldur. O hal-hazırda gördüyünüz kimi yuxarıdadır. Mən də dırmaşaraq ona çatıb onunla geniş söhbət edəcəm.
Bu gün size təqdim edəcəyimiz maraqlı dostumuz Lalə xanımdır. Lalə, necəsən? Yaxşıyam. Yaxşı olasan. Bax, istəyərdim ki, səni tanıyanlar və tanımayan insanlar var. Tanımayan insanlar üçün özün haqqında qısa da olsa məlumat verərdin. Mən Lalə, alpinizmə məşğul oluram. Hobbilərimdən çox rolik sürməkdir, rəsim, akvagrim. Bəs yaxşı, sənin bu sahə üzrə, belə deyək, alpinizm üzrə uğurların varmı? Var. Hansı uğurların var? Şəkildə yarış olmuşdu, kubok üzrə. Birinci yerə, klubumuz birinci yerə çıxdı. Artıq, Lalə, sənə çatdım bura. Yorulmam sanki? Yox. İstəyirəm ki, bu iplərdən biz qurtulaq. Hə, Lalə, burada bax, belə deyək, sənin bir çox diplomların, hətta belə deyək, kubokların, yəni bu sahə üzrə sənin çox uğurların var. İstəyərdim bax bunlardan danışaq. Neçənci illə bunu qazanmısan və bu idman üzrə belə deyək, neçə ildir bu idman növü üzrə məşğul olursan? Bu haqda məlumat verməni istərdim. İdmana 2 il məşğulam. Yarışlarda bu yaxınlarda yarış oldu. Çətinlikdən birinci yerə çıxdım, sürətdən ikinci yerə. Bəs yaxşı, yarışlarda özünə güvənirdinmi ki, sən birinci yerə çıxacaqsan? Yoxsa necə? Sadəcə özünə, belə deyək, ay mən birinci yerə çıxa bilmərəm və yaxud da ki, mənə potensialım çatmır birinci yerə. Yəni özünə güvənin var mıydı, yoxsa? Var idi, var idi. Mən Lalə bildiyimə görə sən bunlardan başqa, yəni biraz öncə biz səninlə söhbət etdiyimiz zaman sən dedin ki, hobbilərin var və sən akvagrimlə də məşğulsan, eləmi? Hə. Və hətta həmin sahə üzrə sənin uğurların var. Var. Onda biz çox vaxt itirməyək. Lalənin digər bir belə deyək, maraqlı tərəfi var. Bu da onun akvagrimlə məşğul olmasıdır. Mən Lalə ilə söhbət etdiyim zaman, Lalə, sən dedin ki, sən həm də akvagrimlə məşğulsan, eyni zamanda rəssamlıqla. Rəssamlıq, yəni, hər kəsə məlumdur ki, necə bir peşədir. Amma akvagrim haqqında mənim də bir qədər məlumatım yoxdur. İstəyirəm ki, bu haqda geniş məlumat verəsən. Akvagrim nədir? Akvagrim insanların üzündə hər bir personajın çəkilməsi, hətta klonların akvagrimlə olunur. Halloween-də ən çox akvagrimlə istifadə olunur. Belə qorxulu, belə üz qrimləri, üz belə personajların canlandırılması akvagrim gedir. Hə, akvagrimlə olur. Yaxşı, bu gün mənim üzümdə hər hansı bir akvagrimdən istifadə edərək mənim üzümdə hansı personajı canlandıra bilərsən? Joker. Hal-hazırda mənim akva qirimim hazırdır. Siz də bu qirimi gördükdən sonra qiymətinizi verərsiniz. Gördüyünüz kimi mənim qirimim artıq hazırdır. Məncə yetəri qədər məni Joker-ə oxşatmağa çalışıb Lalə. Lalə, sənə təşəkkür edirəm. Ona görə ki, mən özümü fərqli bir simada gördüm. Fərqli bir personajın simasında gördüm. Bax, sən buradan gənclərə nə demək istəyirsən ki, onların da həyatı sənin kimi fərqli, dinamik keçsin. Nə kimi, nə deyə bilərsən? Gənclər boş oturmasınlar. Hobbiləri çox olsun. Bir işlə məşğul olsunlar. Ya pozitiv olsunlar. Bu qədər. Sənə dərin təşəkkürümü bildirirəm. Çox sağ ol. İnşallah bundan sonra da uğurların çox olar. Çox sağ ol. Çox sağ ol. Minnətdaram. Bura gəncsəndir və bizə qoşulmaq çox asandır. Əgər istedadınıza, bacarığınıza güvənirsinizsə, o zaman aşağıda gördüyünüz ünvanı yazırsınız və bizim kollektivimizə qoşulursunuz. Bura gəlsən. Bura gəncsən.